Muğanni Xatun Əliyeva oğlu Adil'in toyunda restoranın pulunun əməkdar artist Vasif Məhərməmlinin ödədiyini açıqlayıb. Aşəmsəbə bəy verir ki, sənətçi bu haqda həmin zərf verlişinə danışıb. O bildirib ki, Məhərməmli çətin günündə ona yardım edib. Heç sevmirəm ki, toydan sonra durub zərləri açırsan, pulu hesablayırsan. Vaxtı alır. Necə gün ürəyimdə deyirdim ki, kimə zəng vurum mənə pul versin. Vasif zəng edib ki, kimi danışdım, nə etdin? Adil hansı məğənni istəyir? Vasif dedi ki, üstümdə pul gətirəcəyim. Biz restoranın pulunu ödəyək, sən mənə qaytararsan. Otur bağladım, neçə gün bunu istəyirdim. Vasif etdi, toylar azalıb, əvəli gəlir deyil. Gedidə ki, Adil Günnur adlı xanımla ailə həyatı qurdu.